Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. TikToker Tosu Zəngilanlının ölüm səbəbi məlum olub. Yaxınlarının verdiyi məlumata görə, axşam toy şənliklərinin birində iştirak edən Tosu Zəngilanlı gecə yatıb səhər ayılmayıb. Onun uzun zamandır ürək çatışmazlığından əziyyət çəkdiyi bildirilib. Eyni zamanda Tosu Zəngilanlı kimi tanınan Tacəddinin əqli problemləri də olub. Qeyd edək ki, Tosu Zəngilanlının atası uşaq ikən onlardan imtina edib və o qardaşı ilə yaşayıb. O ailə qurmayıb. Allah rəhmət eləsin.